Gədəbən məşhur Şirşir şəlaləsindəyik. Bura turistlərin ən çox gəldiyi yerlərdən biridir. Turistlər burada istirahat etdikdən sonra qidalandığı qabları, paketləri elə şəlalələrin kənarına atır. Bu isə öz növbəsində natəmizliyə səbəb olur. Dövlət qorumumuzda gözəllikdir. Ərazi təmiz saxlanılsın. Çünki burada həm yerli nümunələr, həm də xaricdən turistlərimiz gəlir. Göstəriş verilsin, nəzarətə alınsın buralar. Çünki həqiqətən gəlib görülməli, gözəl yerlərimiz çox gələbəkdə. Biz qorumasaq, gələcək nəsillər də qorumayacaq. Buradan da insanlarımıza səslənirəm, baxın, atıblar o tərəfdən butulkalardır. Mən də səslənirəm buradan insanlarımıza, vətəndaşlarımıza ki, ilk öncə biz qorumalıyıq ki, gələn turistlər də bizə baxsınlar, bizdən örnək götürsünlər.